Vaxtınız xeyir olsun YouTube kanalı izleyicilerim. Sizi salamlayıram. Bugün mən sizə Abşeron rayonunun Məhəmmədliyin girişində Zabrat kuruğundan üzü Məhəmmədliyə gedən yolun üstündə yoldan 200 metr məsafədə yerləşən bir mətəbəli balkonlu həyət evini sizə təqdim edirəm. İki sotda tikilmişdir. 7 daş kürsüdədir. Balkonludur. Qiyməti 83.000-dir. Kanalımdan gələn müştəriyə endirim olunacaq. Hətta iki qardaş da ala bilərsiniz. Çünki üzbəüz də bir dənə belə oxşar 4 otaq var. Tərcili satılır. Keçirəm evin içərisinə. Solda belə bir mətbəxtdir. Dairəvi qoşadaşla dikilib. İslik sistemi bu evdə kombidir. Detski otaq da bu cür. Başda solda bir yataq otağı da bu cür. Sağda üçüncü yataq otağıdır. 120 kvadrat metrdən ibarətdir tikili. Sahəsi santral qoşaq evin içərisindədir. Keçirik evin zalına. Maşallah evin zalı çox genişdir. Aboylar da belə aboylardandır. Maşından böyle aboyla qəşəng qoydu zalın ki. Təcili satılır. Qiymətində də indirim olunacaq. Sənədi kupçadır. Suyu, qazı, işığı daim idi. Təcili satılır.